بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، ونشهد أن لا إله إلا الله وحده لا شريك له، ونشهد أن محمدا عبده ورسوله. أما بعد، yəni qardaşlıq haqqı, qardaşın qardaş üzərində olan haqqı böyük məqamlardan sayılır. Yəni bu barədə çoxlu naslar, dəlillər gəlmişdir və bu qulluğun qorunması üçün təkidlə Quran və sünnədə dəlillər gəlmiş və buna qarşı səhlənkar yanaşmaq da elə bir ki, bu qulluğa qarşı səhlənkar yanaşmaqdır. Çünki ibadətin tərifində keçir ki, İsmun cəmiyun li kulli ma yuhibbullahu ve yardah minəl əqval vəl əməl əzzahirətü vəl batinə, Allah Teala'nın sevdiyi və razı qaldığı zahiri və batini söz və əməllərin ümumi adıdır. Və həmçinin Allah Teala'nın sevdiyi və razı qaldığı söz və əməllərdən biri də qardaşın qardaş üzərində haqqının qorunmasının əmr olunmasıdır. Və xüsusən də yəni, o qardaşlar arasında xüsusi bir qardaşlıq, xüsusi bir sevgi, xüsusi bir yaxınlaşma olarsa. Yəni, bir var, hər bir müsəlman qardaşdır. Bir də var onların içərisində, yəni, xüsusi qardaş olanlar. Və xüsusi qardaşlıq olanda, aralarında xüsusi bir sevgi olduğu zaman artıq, yəni, bu haqq daha da, yəni, təkid olur, güclənir. Və Allah Teala mömin bəndələrinə bu neməti zikr edir ki, onları öz neməti sayəsində qardaş etmişdir. İslam sayəsində. فَأَصْبَحْتُمْ بِنِعْمَتِي اِخْوَانَ وَكُنْتُمْ عَلَى شَفَا حُفْرَةٍ مِنَ النَّارِ فَأَنْقَذَكُمْ مِنْهَا. Yəni, Allahın neməti sayəsində siz qardaş oldunuz və siz quyunun kənarında idiniz. Yəni, od quyusunun kənarında idiniz. Allah Teala sizi oradan, yəni, xilas etdi. Yəni, Allah Teala möminlərin qəlblərini bir-birinə bağlamağı nemət olaraq gətirir. Bu qardaşlıq nemətini. Və ona görə də bu nemətin də, əgər Allah Teala bunu nemət adlandırırsa, gərək bu nemət də qorunsun, dəyərləndirilsin. Və bundan sonra şeyx burada haqları gətirir. Haqların ilə birincisinə ilə birbaşa keçək. Birincisi olur ki, ən yuhibbə əxahu lillahi lə qaradın minə dünya. O haqlardan birincisi insan qardaşını Allah üçün sevməsidir. Yəni, dünyavi məqsəd üçün yox. Və bu da ixlasdır. Yəni, bu qulluqda, bu ibadətdə olan, yəni, ixlas, yəni, insan qardaşı ilə davranarkən onu Allah üçün sevməsidir. Dünyavi maraqlardan, məqsədlərdən heç biri olmalı deyildir. Əgər sevgi Allah üçün olarsa, o davamlı olar. Əgər dünyavi məqsədlər üçün olarsa, o yoxa çıxar, itər. Və sevgidə ixlaslı olmaq, insanlarla, yəni qardaşlarla davranarkən də ixlaslı olmaq, bir insanı sevdiyi zaman Allah üçün sevməsidir. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Thalathun man kunna fihi wajada bihinna halawata al-iman. Bir insanda 3 şey olarsa imanın şirinliyini tapar. Allah və Rəsulu ona hər şeydən daha sevimli olmalı. Wa an yuhibba al-mar'a la yuhibbuhu illa lillah. Bir kəs sevdiyi zaman onu yalnız Allah üçün sevməli. Wa an yakraha an ya'uda fil-kufri ba'da id anqadahu Allahu minhu kama yakrahu an yuqzafa fin-nar. Yəni o da atılmağı xoşlamadığı kimi Allah Teala onu xilas etdikdən sonra küfrə qayıtmağı da xoşlamamasıdır. Yəni, bu üç şeydə də artıq sevgi bəyan olunur ki, yəni insan bununla imanın şirinliyini tapar. Onlardan biri də odur ki, bir kəsi sevdiyi zaman Allah üçün yəni sevməsidir. Yəni, əsas deyirsən, sevməyin deyildir. Və əsas olan odur ki, bu qulluqda Allahın əmr etdiyinə riayət etməyindir. Yəni, sənin sevginin xalis olmasıdır. Yəni, sənin qardaşlarına olan sevgin dünyavi məqsəd üçün olmamalıdır. Fə idə əhbəbtəhu, fə
Təlimə fi qalbi min məhəbbə. Yəni, sevəndən. Yəni, Allah üçün sevmək nədir indi? Allah üçün sevmək, yəni onun qəlbində olan Allah sevgisinə görə sevməyindir. Qəlbində olan tövhidə görə sevməyindir. Onun qəlbində olan təzimə, Allaha olan təzimə görə sevməyindir. Və onun qəlbində olan Peyğəmbər sallallahu aleyhi və səlləmə tabiçiliyə görə sevməyindir. Və həmçinin əzalarında o əməlləri, tövhidi izhar etdiyinə görə, sünnəni izhar etdiyinə görə sevməyindir. Demək, əsl sevgi budur. Yəni, ixlas hər bir əməldə şərtdir və eyni ilə də bu da qulluq sayılır, qardaşlıq və əsas haqlardan biri də onu Allah üçün sevməkdir. Bu, ümumi sözdür. Yaxşı, Allah üçün sevmək necə olur? Dünyavi məqsəd olmur. Yəni, onun qəlbində olan Allah sevgisinə görə, tövhidə görə onu sevirsən. Yəni, onunla yəni, əlaqədə olduğun zaman, davranışda olduğun zaman yəni, başqa məqsədlər olmur. Əgər deyil insan dünyavi məqsədlərdən birini qəlbində saxlayarsa, amma bu tərəf isə bilmir onu, onda o insan deyir, artıq onu aldatmışdır, xəyanət etmişdir. Çünki o qardaşı onun qəlbində olanı bilmir. Ona görə insan qəlbində olan sevgini xalis etməlidir. Məhəbbətül mərri fillahi cəllə cəllə tüthmür təmarat. Və bundan sonra bunun səmərələri vardır. Allah yolunda sevməyin. Ən yəkunə əbdü fi məhədi əxi qad vəffə bil hüquq əlləti səti ənəhu ilə əhəbbəhu lilləh fə innəhu fi kulli muaşə və fə kulli muamilə yuamil bihə əxa fə innəhu yaxşə Allah cəllə cəlləru. Yəni, hər bir sevgisində, hər bir davranışında da o insan Allahdan qorxur. Çünki onu buna vadar edən nədir? Sevgidir, Allah sevgisidir. Və xalis sevgi onun qəlbində yerləşdiyi üçün və qardaşı ilə bu formada davranır. Davranışlarında da ixlas olur. Yəni, bu məsələ həqiqətən yəni, çox mühüm məsələ sayılır. Yəni, Allah üçün sevmək. Əgər Allah üçün sevirsə, yəni, bunun səmərəsi də olduqca böyükdür. Yəni, burada müəyyən səmərələr gətirir ki, o davamlı olur. Amma Allah üçün olmayan isə davamlı olmur. Sən deyir, bunu insanlarla olan davranışlarında sən fikirləş. Qardaşları ilə olan davranışlarında və yaxud elm əhli ilə olan davranışında, elm tələbələri ilə olan davranışında və sən deyir, bunu artıq görə, yəni biləcəksən. Allah üçün olan da davamlı olur. Əgər ora başqa maraqlar, məqsədlər qarışarsa, artıq o yoxa çıxır. Həmçin qiyamət günündə də o qalmır. Çünki Allah Teala buyurur ki, Əl-əxilləu yevmə idin ba'duhum li ba'din aduvun illəl müttəqin. O gün bütün dostlar bir-birinə düşmən kəsiləcək müttəqilərdən başqa. Yəni, başqa maraqlar, məqsədlər üzərində qurulan dostluqlar düşmənə çevriləcək. Kim ki, təqva üzərində bir-birini dost tutub, lə iləhə illallah görə, onların dostluğu qiyamət günündə də yəni, davam edəcəkdir. Yəni, bir hədis var. Həqiqətən o da mənə maraqlı gəlirdi. Və sonra onun izahını eşidəndən sonra yəni, çalışıram ki, yəni, əgər söhbət bundan düşürsə, onu çatdırım. Qiyamət günü minbərdən, nurdan minbərlər olacaqdır. Yəni, onun üzərində kimlər olacaq? Yəni, Allah üçün bir-birlərini sevənlər. Və hətta hədisdə gəlir ki, peyğəmbərlər belə onlara qibdə edəcəkdir. Yəni, onlar nurdan, minbərin üzərində olacaqlar və peyğəmbərlər belə onlara qibdə edəcəkdir. Və Şövkən Rəhiməllah deyir ki, yəni, mən bu hədisi eşitdikdən sonra bunun üzərində çox dayandım. Yəni, görün, necə bir dərəcədir ki, peyğəmbərlər belə qibdə edəcək. Yəni, bunun üzərində çox dayandım, çox düşündüm. Bir axırda o nəticəyə gəldim ki, yəni, Allah üçün sevmək məsələsi ağır məsələdir. Allah üçün sevmək məsələsi tərtəmiz. İməyəsidir ki. Hə, bəli. Tərtəmiz sevmək ağır məsələdir. Ona görə gördüm ki,
insanlar da bir-birlərini Allah üçün sevmir. Ya da evdən başlayaraq, valideyn evladını Allah üçün sevmir. Yoldaşını Allah üçün sevmir. Və uşaq öz valideynlərini Allah üçün sevmir. Demək, Allah üçün bir-birini sevənlərdir. Görsən, ata və yaxud ana evladını evladı olduğu üçün sevir. Və yaxud da yoldaşını yoldaşı olduğu üçün sevir. Və yaxud da evlad da öz valideyni olduğu üçün sevir. Onu da bildim ki, demək, bu məsələ necə mühüm bir məsələ imiş. Ona görə insan da bunu doğrultmağa çalışmalıdır. Öz valideynləri sevəndə, yoldaşını və evladlarını sevəndə, yəni Allah üçün yəni sevə bilməsi. Fikir verdik, bu hədisin üzərində çox dayandım. Həqiqətən çox gözəl, yəni fayda çıxarır ki, yəni bunu, yəni heç bir maraq olmadan, heç bir məqsəd olmadan, yəni insanın sevə bilməsi çox çətindir. Ona görə onların dərəcələri o qədər yəni üstündür. Yəni burada da yəni şeyh gətirir ki, yəni haqlardan biri də insan qardaşını sevərkən, yəni Allah üçün sevməsi ora heç bir marağın, dünyavi bir marağın, məqsədin yəni qarışmamasıdır. Və həmçinin haqlardan ikinci gəlir ki, qardaşı üçün yardım etməsi malı ilə, canı ilə. Və şəx yoxdur, insanlar da müxtəlif təbəqələrdir, bir-birlərinin xidmətçiləridir. Yəni, əlğani yaxdimul fəqir və varlı insan kasıba xidmət edir, kasıb varlıya xidmət edir və yaxud da tanışlığı olan başqasına xidmət edir və beləcə də insanlar müxtəlifdirlər. Necə ki, Allah-u Teala buyur, liyyətdəxidə bəğduhum bəğdan suxriyyə və rəhmətü rabbikə xeyrun mümə yəcməun. Yəni, bir-birlərini yəni, istifadə etmələri üçün. Yəni, insanların bu cür fərqli olması, kasıb, zəngin və digər təbəqələrin olması nəyə görə bir-birlərinə xidmət etmələri üçündür. Suxriyə bura məsxərə sözündən yox, xidmət mənasında gəlir. Yəni, musaxxar kimi də, musaxxar mənasında. Əgər bunlar olmasa, hamı zəngin olsa, yəni o inəkləri kim sağacaqdır və yaxud da zibili kim daşıyacaq? Yəni bunun özündə də kasıbın bir təbəqələrinin olmasında da bu cür yəni hikmətlər vardır. Və hədə ilə kən kədə fəinlə min haqqil uxuvə. Əgər bu belədirsə, qardaşlığın və xüsusi yoldaşlığın yəni haqlarındandır ki, insan qardaşı üçün çalışması, öz canını sərf etməsi, malından sərf etməsi. Çünki həqiqi qardaşlıq başqasını özündən üstün tutmağı tələb edir. Necə ki Allah Teala onları vəsf edərək buyurur ki: "Və yusirun alə anfusin və law kana bihim xasasa." Yəni onları özlərindən üstün tutarlar və öz ehtiyacları olduğu halda. Deməli, qardaşını üstün tutması bu müstəhəb olan haqlardandır. Fə izə kana hada fi dərəcətil ithar fəzəlikə minəl xeyr. Lakin nətləb şeyən aqall minəl ithar. Şeyx burada gətirir ki, mən deyir, ondan da aşağı olan bir şey istəyirəm. Demirəm ki, üstün tutsun özündən qardaşını. Deyir, bu sadəcə malı ilə, canı ilə yardım etməsi və özündə olan artıq bir şey ilə ona yardım etməsi, özündə olan biraz artıq vaxtı ilə, artıq malı ilə qardaşına yardım etməsi. Və alimlərdən biri buyurur ki, inə min ədəb ədə hədəl haq əllə yantadiri ən yəsələhu əxu. Bu, qardaşlıq haqqının ədəblərindəndir ki, qardaşının ondan soruşmasını, istəməsini gözləməməsi. Əksinə, birinci özü başlamalıdır ki, vəziyyət nətərdir və birinci özü təqdim etməlidir. Və qəd kənə əmara nəbi s.ə.v kəmə rəvə muslim necək Peyğəmbər s.ə.v bəzi sahabələrə yəni, əmr etmişdir ki, özlərində olan bəzi döyüşlərdə artıq nə varsa ortaya qoysunlar. Hətta ləm yəkun əhədun yara ənə ləhu fədlan alə əxi. Yəni, elə bir dərəcə çatmışdır ki, yəni bizdən heç biri qardaşı üzərində artıq bir şey olduğunu görməzdi. Yəni, nə varsa hamısını yəni, ortaya qoymuşduq, yəni kimsə özünün artıq özünə məxsus bir şey olduğunu görməzdi. Və hədə lə şəkkə minəl maratibil azimə və şək yoxdur ki, bu böyük mərtəbələrdəndir. İnsan canını və malını sərf etməsi. Və həmçin burada aiddir. Fəminəl xuququ və ən təbdül məlik li əxiyyət nadlub bədləl məl əlfadı. Yəni, qardaşın sərf etmək, yəni səndə artıq olanı. Əgər səndə artıq olan bir şey varsa, ona borc verməyindir.
Çünki bir dəfə borc vermək ona olan xeyir ihsandır. İki dəfə borc vermək artıq o sədəqədir. Kənnə ustasaddıq alə axi bi tilkə sadəqə. Yəni, məsələn, insan verir bir dəfə, sonra vaxt çatır, ikinci dəfə möhlət verir. Elə bilir ki, onu sədəqə vermiş kimidir. Amma yenə mal qayıdı. 1000 manat veribsə, həm mal qayıdı və eyni zamanda da 1000 manatı sədəqə vermiş kimidir. Mən aqrada axahu marratayn fəhuvə kəssadaqat əleyh. Yəni, kim qardaşına 2 dəfə sədəqə borc verərsə, ona sədəqə vermiş kimidir. Həqiqətən bu nə qədər böyük bir fəzilətdir. Bəzlul məl min qeyri sual. Yəni, o istəmədən verməyin. Sən onun halını araşdırmağın. Və görsən ki, vəziyyəti yaxşı deyil, halı yaxşı deyil və ona yardım etmək. Əgər deyə Allah-u Teala sənə ruzində, malında sənə genişlik veribsə və ona görə gözəl olan forma odur ki, sən özün birinci başlamalısan. Və ləyənə fihədə iqaməti aqdil uxuvvə. Çünki bunun özündə qardaşlıq bağlarının ayaqda saxlanılması vardır. Çünki birinci başlayan istənilənlən sonra verənlə eyni deyildir. Yəni, bir var, bir başa verirsən, istəmədən, bir də var, o deyəndən sonra verməyin, yəni, 2 nəfər arasında deyil, fərq vardır. Ona görə Allah-u Teala möminləri vəsf edərək buyurur ki, Əşiddəu aləl kuffari ruhaməu beynəhum. Yəni, kafirlərə qarşı sərt və onlar öz aralarında isə rəhimlidirlər. Yəni, öz aralarında rəhimli olması nəyə tələb edir? Yəni, bir-birinə rəhm etməsini, yəni, ehtiyac olan işlərdə rəhm etməsini və insan öz tanışdığını sərf etməsini, yəni, köməyi əsirgəməməsini. Həm özündə, evi ilə və digər yardımlar. Daqa vaxtu ən bəğdil əşyə, əndəhu mühimmət və əndəhu səfərə, fəhəqqül əq alə əxi, fəququl əxfə ən təsəfi dəl. Yəni, əqdül əxfə xasısa yaxdır bəd. Yəni, hətta vaxt baxımından gərək insan öz vaxtından da qardaşı üçün etməlidir, ayırmalıdır. Sonra gəlir, yəni, haqlardan buyurur ki, hifzul ird, yəni, irzin qorunmasıdır. Demə, birinci gəlir ki, onu Allah üçün sevmək. İkinci gəlir, nə etmək? İrzdən əvvəl. Ona qardaşa yardım etmək, malı ilə, canı ilə. Üçüncü isə onun irzini, yəni şərəf ləyaqətini qorumaqdır. Və bu da böyük haqlardan biridir. Yəni, bunsuzdur qardaşlıq, başa düşülə bilməz. Əgər qardaşının irzini, namusunu, şərəf ləyaqətini qorumursa. Çünki Peyğəmbər s.ə.v. bunu əmr etmişdir. Necə ki, səhih hədisdə gəlir, Əbu Bəkrədən, Buxar Müslimdə, Ənnən Nəbiyyə sallallahu aleyhi və sələm qalə fi xutbəti yevm Ərafə, vida həccində, Ərafa günü, deyir ki, İnnə dimə'əkum və əmvaləkum və əradəkum aleykum haram, sizin qanlarınız, mallarınız və namusunuz, yəni şərəf ləyəqətiniz sizə haramdır. Necə ki, malı haramdır, uğurlamaq olmaz, qanı haramdır, qanını tökmək olmaz, eyni ilə də insanın haqqında danışmaq da buna bərabərdir. Və bu, ümumi olaraq haramdır və xüsusi qardaşlıq varsa, bu daha şiddətlidir. Keyfə lə yuhfadu irduhu. Necə deyir, qardaşın şərəf ləyaqəti, irzi qorunmaya bilər. Çünki onların arasında xüsusi qardaşlıq olmuşdur. İzə kənə muslimə əmurən ən yahfada irdə əxiyhi, ləzi huvə bəidun anhu. Əgər müsəlmandan tələb olunursa ki, ondan uzaqda olan bir qardaşının haqqını qorusun, onun irzini qorusun, necə ola bilər ki, özü ilə onun arasında xüsusi bir sevgi yaranıb, onun haqqı necə qorunmasın? Fə keyfə billədi beynə və beynə məvəddə və aralarında sevgi olub və yaxşı işlərdə yardımlaşma olub, ibadətlərdə yardımlaşma olub və bunun haqqı daha çox qorunmalıdır. Hədəl haqq ən təhfəzə irdə əxiyikə əllədi beynəkə və beynə uxuvə xasə və kədəlik əxuvə əllədi beynəkə və beynə uxuvə əmmə. Deməli, bu hər birisinə aiddir. Həm ümumi qardaşlara və həmçinin də xüsusi qardaşlara. Və bunun da təzahürləri vardır. Yəni, insan necə qorumuş olur? Təzahürlərdən birincisi odur ki, onun eyblərini susmağın, yəni danışmamağındır. Çünki dostluq, xüsusi qardaşlıq səndən tələb edir ki, onda müəyyən bir şeyləri görməyin. Yəni, başqası uzaqdakı səndə görə bilməz axı. Kim görürsən də o şeyləri və ya sən başqasını, yəni kimdə görürsən, xüsusi dostunda görürsən. Məsələn, sənin dostundur, sənin yanında bir söz ağzından qaçırır. Və yaxud da müəyyən bir hərəkət edir və sən onu eşidirsən, görürsən, bilirsən. Deməli, xüsusi qardaşlığı onu tələb edir ki, sən buna əmin olmalısan. Qardaşında gördüyün şey əmanətdir. Eşitdiyin şey əmanətdir. Və illə fəyəqni kullu vəhni yətəxarəz min mən yuxaldır. Əgər belə bir şey olmasaydı, onda hər bir insan başqasından qaçardı ki, qorunmağa çalışardı ki, onun yanında olmasın və hər hansı bir xata etməsin.
Fələysə təmmə ixvanısız, onda deyir, sadiq qardaşlar olmazdı və qardaşlıq olmazdı. Mimmə hədə bi bağdı nəs, limə razə mənu xələ min hədə sadiq. Hətta bəzi alimlər görəndə ki, yəni dövründə olan insanlarda belə bir vəsf aradan qalxıb, yəni belə bir kitab yazır və kitabın adını belə qoyur. Taftilul kitab alə kəsir mimmən ləbisə əs-siyab. İtlərin bir çox paltar geyinənlərdən üstün olması. İtlərin bir çox paltar geyinənlərdən fəzilətli üstün olması. Çünki it elədir ki, insan onu tərbiyə edirsə, ona yaxşılıq edirsə, sahibinə qarşı vəfalı olur. Hətta sahibinin yolunda öz qanından keçir. Nəyə görə? Ona yaxşılıq etdiyinə görə. Difəqal taftır kitab ələkəti mümələbisə thiyəb liyənlə kəthirin yaxunun. Nəyə görə deyir ki, itlərin üstün olması paltar geyinənlərdən? Çünki itlər xəyanət etmir, belə insanlar var, xəyanət edir. Və onlar təklikdə qalır, yəni xüsusi aralarında yəni davranış olur və ondan xüsusi bir əməllər görür, nəyəsə eşidir və sonra aralarında problem olan kimi onu danışır və yaxud da onu rüsva edir. Ləv kənə dəlki yələm ənəhu səyəxbiru. Əgər o bilsəydik, sən ondan çıxan sözləri başqasına deyəcəksən, danışacaqsan, sən dost yox, sən düşmən hesab edərdi. Ləhədə min haqqı əxik əlik ən təhfəzə irdəhu. Və ona görə deyir, qardaşının sənin üzərində olan haqqıdır ki, onun haqqını, yəni eyibinə susmağındır. İstəyir insanlar arasında olsun və yaxud da olmadığı bir yerdə. Fə inə haqqəl müsmələl müslim ən yuhfadal ird. Çünki müsəlmanın, müsəlman üzərində haqqıdır ki, onun şərəflə yaqəti qolunsun. Yəni, irz deyildiği zaman onun haqqında olan söhbətlər də irzə aiddir. Və həmçinin bu dostluğu qorunmağın, yəni onun irzini qorunmağın təzahürlərindən biri də odur ki, sual verməkdə dərinliyə getməmək. Sənə demədiyi bir şeylərin dərinliyini ondan soruşmamağın. Görürsən ki, o bir yerdə onu görürsən və deyirsən ki, səni bura gətirən nədir? Nə üçün bura gəlmirsən? Nə üçün filan kəsinə getdin? Onda səndə nə var? Yəni, başlayacağım suallar verməyə. Yəni, sənə aid olmayan işlərə qarışırsan. İdə əhəbbə əxbə, əgər o istəsəyir, sənə xəbər verərdi. Əgər sənə xəbər verməyibsə, deməli, bunun gizlədilməsində məsləhət vardır. Və insanın da, İslamının gözəlliyindəndir ki, ona aid olmayan bir şeyi tərk etməsidir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, min xüsni İsləmil mari tərkuhu mələ, yəni insanın İslamının gözəlliyindəndir ki, ona aid olmayan şeyi tərk etməsi. Görürsən ki, hər hansı bir haldadır, harasa gedir və artıq soruşma, hara gedirsən, nə edirsən burada. Deməli, ikinci təzahür odur ki, onun, yəni, sualda xırdalığa getməməyindir. Üçüncü təzahürlərindən odur ki, onun sirlərini qorumağındır. O sirlər ki, elə birbaşa sənə söyləyib o sirri. Bəs eləyək, rayən, məsələn, hər hansı bir məsələdə öz görüşünü sənə deyib. Hər hansı bir flankəs barəsində danışmışsınız. Və onun barəsində bir görüş deyib və yaxud bir məsələ barəsində, o məsələ barəsində sənə görüş deyib, sən bunu yaymamalısın. Çünki sən onun dostlarındansın. Rubbəmə yoxdur, Rubbəmə Yusuf ola bilər, o görüşündə doğru çıxada bilər, səhv çıxada bilər. Və ilə kuntə əxan sadiq, əgər sən sadiq bir qardaşsansa, onu qorumalısın, yaymamalısın. Liənnə muqtədə. Muqtadal uxuvvaxa. Çünki xüsusi qardaşlığın gərəkdirdiyi odur ki, yəni sevənlər arasında sir olmalıdır. Necə ki, hədisdə gəlmişdir ki, Ər-raculu idə həddəfər rəculə bi hədifin thumma əltəfət anuhu fəhiyyə əmanə. Yəni, bir kişi, başqa bir kişiyə bir şey danışarsa, sonra çevrilərsə o əmanətdir. Artıq deməyə ehtiyac yoxdur, bu əmanətdir. O desə daha güclü olur. Danışdı bir şey gizlində, bir söz dedisə, çevrildisə artıq o əmanətdir. Yəni, Allah-u Teala bizə əmr edib ki, əmanətlər qorunsun və şərəf ləyaqət qorunsun. Sənə əgər bu rəyi deyibsə, artıq sən onu qorunmalısan və onu danışmamalısan. Tərə minhu rəyən əcəyir. Təqül fulən riyara hədə rəy. Fulən yəqül fi fulən. Məsələn, sənə bir rəy deyib, sən də danışırsan ki, fulən kəsin çox qəribə rəyi var. Fulən kəs barəsində fulən şey deyir. Bunu nə etməlisən, qorunmalısın, yoxsa yayılmalısın. Bəl, ağla min dəlik, ən yəti axun beynə və beynə əxi, aqdu uxuva, xassa fəstəkdimu. Bundan da şiddətli olan odur ki, gəlir sənə xüsusilə tapışırır ki, bu əmanətdir.
Və sonra onu danışır. Bu da çox təhlükəlidir. Və həmçinin onun təzahürlərindən odur ki, onda gördüyün pisliklərdən çəkinməyindir. Onun özündə, ailəsində, qohumlarında. Yəni, onu danışmama. Fəyəs məfi beyti mələ yurdu. Məsələn, onun evində xoşa gəlməz sözlər eşidir. Və gedərək onu bu danışır. Mən filan kəsin evində filan şey eşitdim. Av yarav alə həll eysəd bir məhvə. Yaxud onu xoşa gəlməz bir halda görür və onun pisliklərini danışır. Və bu da həmçinin irzi qorunmağa aid deyildir. Bəli, hədə min intihəkil ird. Əksinə deyil, bu şərəf ləyaqəti pozmağa aiddir. Ona görə sənə vacib olan qardaşının irzini qorumağındır. Əgər bir şey eşitdinsə, gördünsə, hər hansı bir halda onu gördünsə və yaxud hər hansı bir söz dediyin eşitdinsə, xoşa gəlməz bir söz, xoşa gəlməz bir hərəkət, yəni vacibdir ki, onu qorumağın. Çünki şərəf ləyaqətin qorunması əmr olunmuşdur. Və müsəlmanın da müsəlmana qanı da, malı da, irzi də haramdır. Və həmçinin casusluq da haramdır. Bunun təzahürlərini casusluq etmək, araşdırmaq eyblərini və yaxud da soruşmaq, filan kəs necə oldu, filan kəsin xəbərlərini öyrənməyin. Bir var casusluq odur ki, yəni birbaşa gözünlə araşdırırsan, bir də var ki, özün getmirsən, amma kimdənsə öyrənirsən. Deməli, birinci haf nə oldu? Allah üçün sevmək. Allah üçün sevmək necə olur? Onun təqvasına görə. Bəli, qəlbində olan Allah sevgisinə görə, təqvasına görə. Dünya mənfəət olmamalı. Yəni, qəlbində olan imanına, tövhidinə görə və sünnəyə sarılmasına görə. Və ikinci gəlir. Malınla, bədəninlə yardım etməyin. Üçüncü. İrzini qorumaq. Dördüncü isə. Ən tücənnibə əxaqa su əzzannibihi qardaşını pis zənnən uzaq tutmağındır. Ləənnə su əzzannibihi müxalifin mətəqdəli uxuva. Çünki pis zəndə olmaq qardaşlığın gərəkdirdiyi şeyə müxalifdir. Çünki qardaşlıq onu gərəkdirir ki, arada dostluq olsun, islah olsun, itaat olsun. Əl-əslu filmdə ənnəhu mutu. Yəni, müsəlmanın əsli olur ki, o itaat edəndir. Əgər sənin xüsusi qardaşlarındandırsa, orada artıq iki haqq olur. Haqqun amləhu, ümumi haqq və bir də xüsusi haqq da odur ki, yəni onun barəsində pis sənə düşməkdən çəkinməyindir. Allah-u Teala bundan çəkindirir. İctənibu kəthiran minə zann, innə bağda zanni ismun. Zənnin çoxundan çəkinin, çünki zənnin bəzisi günahdır. Allah-u Teala deyir ki, zənnin bəzisi günahdır, çoxundan çəkinin. Alimlər gətirir ki, yəni, insan da çoxundan da çəkinməlidir ki, bəzisinə də düşməsin. Dizənin çoxundan çəkinin, bəzi günahdır. Demədi, çoxundan çəkin, çoxusu günahdır. Bəzi günahdır. Nəyə görə çoxundan çəkinin? O bəzi, günah olandan çəkinin. Çəkinin demədi də Allah-u Teala. Nə dedi? Çoxundan çəkin. Deyir, çoxundan çəkinsə, bundan da insan uzaq olacaq. Deməli, qardaşın sənin üzərində olan haqqıdır ki, onun haqqında gözəl səndə olmağın, pis sən etməməyin, necə ki Allah Teala buyurur, işdəni bu kətira minəddan, yarhamq Allah, yəni pis sən etməyin. Çünki pis sən özü bir günahdır. Buna görə insan günah daşır. Necə ki hədisdə gəlir, Umar radiyallahu anhu nəsiyyət edərkən deyir ki, Lə tadunnannə bi kəlimətin xaraca min əxikə suən və əntə dəcülləhə fil xeyri məhmələ. Sən qardaşının ağzından çıxan yəni, sözə pis sən etmə, nə qədər ki onu yaxşı tərəfə yönəldə bilirsən. Ləhzə annə o nəhəni zannı süsəyi fil əqval. Yəni, hətta sözlərdə pis sənlən çəkindirmişdir. Mədəmə ənəl kələm yəhdən. Baxmayar o söz, yəni doğrunu da ehtimal edir. Yəni, ehtimal var və başqa da ehtimal var. Çünki əsl odur ki, onun batil deməməsi doğrunu deməsidir. Fə idə kənə yəhdəmin savab. Əgər onun sözü doğrunu ehtimal edirsə, doğruya yönətmək mümkündür, sən onu doğruya yönəld. Və onda deyir, qardaşın tənqiddən salamat qalacaqdır. Və təsləm əndə və sən də deyir, günahdan salamat qalacaqsan. Və həmçinin o təsirlənməkdən salamat qalacaqsan. Təsləm və yəsləm və minə. Həm özün, həm də o təsirlənməkdən salamat qalacaqdır. Abdullah İbn-i Mübarək rahimə Allah deyir ki,
El-mu'minu yatlubul ma'azir. Deyir, mümin insan deyir, üzr axtarır. Li'annel ahval kethira. Çünki hallar müxtəlif olur. Və şeytan da gəlir, məsələni təyin edir. Və deyir ki, o bu sözünlə filan şeyi qəst edir. Filan məqsədi filandır. Nəyə görə? Ədabət salmaq üçün, kin-küdürə salmaq üçün. Necə ki Allah Teala buyurur: "İnnemə yuridu şeytanu en yuqi'a beynekumul adavata vel bagda fil hamr vel meysir ve yasuddakum an zikrillahi ve anis salat fe hal entum muntahun." Yəni şeytan istəyir ki, sizin aranızda düşmənçilik və kin-küdürət ədavət salsın. İçkidə, qumarda və sizi Allahın zikrinə yayındırsın, namazdan yayındırsın. Fe hal entum muntahun. Yəni siz çəkinməyəcəksiniz mi? Amma şeytan görürsən ki, sən söz deyirsən, ya kimsə söz deyir, deməli bunun məqsədi odur. Başqa məqsədi yoxdur onun. Amma halbuki bizdən tələb olunan nədir? Onun sözünü yaxşı zənn etmək, yaxşı tərəfə, ya yönəltmək mümkündürsə, yaxşı tərəfə, yəni yönəltmək. Bax fikirlə bu haqlardır da. Niyə görə yəni bu qardaşlıq belə pozulur da? Yəni bu şeylər riayət olunmadığına görə. Yəni insan şeytan yönəldir, şeytanın diktəsi ilə insan durub oturur. Amma Allah Teala'nın buyurduğuna riayət etsə və buyurulan haqlara insanlar riayət etsə, yəni bu qədər problemlər olmaz. Və həmçinin digər nə qədər fitnələrdirsə, əgər fitnələrin özündə də baş verən hadisələrdə, əgər Quran və sünnə üzərində biz davransaq, yəni bu qədər hadisələr olmayacaq. Quran sünnə deyirik, o sadəcə o hardadır, iddiadadır, dilimizdədir. Amma davranışda Quran və sünnə olarsa, inşallah olsa da bu dərəcədə olmayacaqdır. Ola bilər, məyən nəsə olsun, amma bu dərəcədə olmayacaq. Açıq aydın Allah Teala buyurur ki, İncəyəkum fəsiqum binəbəyin fətəbəyin fəsiqsə bir xəbər gətirdisə, yəni onu yəni araşdırın. Araşdırılmalıdır. Yəni araşdırdın, zəngdə, asantda görsən, telefonla bir dənə zəng olub olmuyor. Məsələ bitdi. Amma araşdırılmadan zənnlərdir. Amma bu da onun üzərində ləvazimlər qurmaq. Deməli, zina açır, bundan filan şey istəyir, filan şey məqsəd. Ona görə bu cür nə qədər problemlər olur. Həm özü günaha düşür və sonra nə qədər digərlərində fitnəyə yəni düşürmüş olur. Deməli, bu dördüncü nə oldu? Gözəl zənn olmaq. Gözəl zəndə olmaq, yaxşı zənn etmək. Və həmçinin beşinci haqq isə qardaşınla, əgər səninlə qardaşın xüsusi bir qardaşlıq varsa, yəni onunla mübahisə etməkdən çəkinməkdir. Çünki mübahisə dostluğun qarşısıdır. Yəni mübahisə sevgini aparır, dostluğu aparır, itirir və həmçinin kin-küdurət gətirir və insanlar arasında olan əlaqəni kəsir. Yəni, yersiz münaqişələr, yəni müxalif olma. Yəni, bəzən görsən, adi bir məsələdə. Məsələn, maşınla yol gedirsən, səfər gedirsən, deyirsən ki, bu yolla gedək. Deyir, o birisi, yox, bu yolla gedək. Yox, yox, buradan gedək. Yəni, o belə spor olması məsələ deyil də, yaxşı, buradan olsun. Və ya biraz uzaq olsun. Deməli, bəzən görsən ki, adi bir dənə elementar məsələ üzərində o qədər spor olur, mübahisə olur, o mübahisə üzərində görsən ki, dostuyla bir-birinə araları yəni dəyir. Deməli, haqlardandır ki, yəni onunla nə etməmək? Artıq, yəni mübahisələr, yəni münaqişələr yəni etməməkdir. Sonra bizə misallar da gətirir. Sonra gətirir 6-cı haqlardan bədl lisən li əxikə. Yəni qardaşın üçün dilini sərf etməyindir. Kəmənə fi hifzil irq kəfəftə lisən əxik fəhunə min hu ən təbdül lisən ləhu. لأن المصاحبة قامت على رؤية الصور فقط أم على الحديث إنما قامت على الحديث وحركة لهذا مع حركة لسان آخر تقيم بين القلوب deməli dilini sərf etməlisən sən dilini qoruduğun kimi və yaxşı mənada da yəni sən dilini etməlisən onun üçün yəni sərf etməlisən yəni necə ki peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki İzə əhəbbə əhədukum əxahu fəlyu'limu sizdən biri qardaşını sevərsə ona bildirsin فَلْيَقُلْ لِلْآخَرْ اَحَبَّكَ O birisi de desin ki Aleyhisselam O birisi de desin ki اَحَبَّكَ اللّٰهُ لَذِ اَحْبَبْتَنِ ف۪يهِ Allah için sevdiğine göre beni sevdiğini Allah da seni yani sevsin. Aleyhisselam. Demeli kardeşliğin haklarındandır ki necə ki sen onun dilini, onun eyiblerinden koruduğun kimi
Yəni yaxşı mənada dilini sərf etməyin. Əgər sevirsənsə sevdiyini deməyin və yaxud da sevgiyə aparan, yəni sözləri istifadə etməyindir. Yəni yaxşı mənada dilini sərf etməyin. Necə ki Allah Taala buyurur ki: "Və qul li ibadi yaqulu lati ahsan inna şeytana yanzaqu beynahum." Sən mənim qullarıma de ki, sözün ən gözəlini desinlər, çünki şeytan onların arasını vurur. Fikir verin, Allah Taala buyurur: "Əhsan və qul li ibadi yaqulu lati ahsan." Sözün ən gözəlini desin. Demədi gözəlini, ən gözəlini. Niyə? İnna şeytan yanzaq beynəm. Çünki şeytan onların arasını vurur. Görsən, adi bir dənə sözü başqa tərəfə yönəldirək şeytan aranın vurmasına səbəb olur. Və ona görə də insan danışdığı zaman qardaşı ilə nə etməlidir? Sözləri seçib danışmalıdır. Necə ki, sahabələr, ki, verindi sahabələr, deyir, yeməyin yaxşısını seçdikləri kimi, ən pak, ən təmiz, ən gözəl yeməyi seçdikləri kimi, sözün də ən gözəlini seçəlidir. Yəni, burada 3-4 dənə söz var, istifadə oluna bilər. Onların içərisində ən gözəlini seçməlidir ki, yəni, o dostluğun yəni, qalması üçün. Çünki bu, belə insan dilini sərf etməsi dostluğun ayaqda qalmasına səbəbdir. Və həmçinin qardaşını tərifləməyin, dili sərf etməyə təzahürlərinə odur ki, qardaşın olmadığı yerdə onu tərifləməyindir. Məsələn, başqa yerdə onun yəni haqqında yaxşı danışmağındır. Sözsüz ki, üzünə tərifləmək olmaz, amma o olmadığı yerdə, olmadığı məclisdə onu tərifləməyin bu qardaşlığın haqlarından yəni sayılır. Vaxt girdi deyəsən, ha? Yaxşı, onu kifayətlənərək. Və digər haqlar da var. Yəni, ümumi hər halda zubdatil kələm deyək də, sözün qaymağı hər halda çatdı da, dəst olunan. Yəni, ona görə əsas odur ki, eşitəndən sonra insan onu doğrultmağa çalışmasın. Həqiqətən bu məsələ mühümdür və eyni zamanda da ağırdır, çətindir. Həqiqətən o şovkanın sözü mənə, yəni, heç onu da bilmirəm də, o məsələ necə də çıxardır ki, Allah üçün sevmək məsələsi o dərəcədə çətin olduğu üçün onların mükafatı da o cür böyük olmuşdur. Minbərdə. Bəli, nurda minbər. Çünki çətin, yəni görsən, istər-istəməz insan sevir belə, amma görsən ki, nəsə maraqlar qarışır. O maraqları qatmadan təmiz, 100% sevə bilməsi onda insan qazanır. Onda olur, o dostluq davamlı olur. Amma görsən ki, o Allah üçün olmayanda, maraqlara görə olanda onda olur, bağda ərik var idi məsələsi olur. Amma Allah üçün olanda o davamlı olur. Həm dünyada da davamlı olur və həmçində axirə. Bütün dostlar bir-birinə düşmən kəsilir, amma bunlar isə Allah üçün olduğu üçün qiyamətdə də onların dostluğu davam edir. Allah Teala müvəffəq eləsin. Hər birimiz xeyrə. Allah elimizə qayıtsın. Amin. Və sallallahu aleyhi Muhammed və alə alihi və sahbihi və sallam.